1997-ci il avqustun 2-sinə dək olan xidmət dövründə Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar hərbi xidmət vəzifələrini yerinə yetirərkən və ya həqiqi hərbi xidmət dövründə xəsarət alması və ya xəstələnməsi nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara, daxil işlər orqanlarının əməkdaşlarına və ya onların vərəsələrinə birdəfəlik ödəmənin verilməsinə başlanılır. Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 23 dekabr tarixli 1513 nömrəli fərmanının 4 nöqtə. Birinci bəndinin icrası məqsədi ilə Nazirlər Kabinetinin 2 avqust 2022-ci il tarixli 271 nömrəli qərarı imzalanıb. Qərarla təsdiq olunmuş qayda Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar hərbi xidmət vəzifələrini yerinə yetirərkən xəsarət alması nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçularına və daxili işlər orqanları əməkdaşlarına, habelə onların ailə üzvlərinə birdəfəlik ödəmənin verilməsini tənzimləyib. Birdəfəlik ödəmənin məbləği Azərbaycan Respublikası Prezidentinin 23 dekabr 2021-ci il tarixli 1513 nömrəli fərmanı ilə birinci dərəcə əlilliyə görə 8800 manat. İkinci dərəcə əlilliyə görə 6600 manat, üçüncü dərəcə əlilliyə görə 4400 manat müəyyən olunub. Birdəfəlik ödəmə almaq hüququ olan şəxslər aşağıdakılarda 1997-ci il avqustun 2-sinədək olan xidmət dövründə aldığı xəsarət nəticəsində əlilliyi müəyyən edilmiş şəxslər. Hərbi xidmət vəzifələrini yerinə yetirərkən xəsarət və ya xəstələnməsi nəticəsində əlilliyi müəyyən edilmiş şəxslər. Xidmətlə əlaqədar əlilliyi müəyyən edilmiş, lakin sonradan reabilitasiya olunmuş şəxslər. Müəyyən edilmiş məbləğdən az məbləğdə sığorta ödənişi almış şəxslər, yuxarıda göstərilən kateqoriyadan olan şəxslər vəfat etdikdə onların vərəsələri. Birdəfəlik ödəmə dövlət büdcəsindən bu məqsədlə ayrılmış vəsait hesabına ödənilir.